Böyük Britaniyanın ve Şimali İrlandiyanın kraliçası 2. Elizabeth dünən akşam saatlerinde 96 yaşında vefat etti. Bu sebepten krallık arazisinde 10 günlük matem elan olunub. Avropa İttifaqının Xarici İşler ve Təhlükəsizlik Siyaseti üzrə Ali Nümayəndəsi Josep Borrell Avropa İttifaqına üzv olan ölkələrdə kraliçanın vefatı ilə əlaqədar bayraqların yarıya qədər indiriləcəyini bildirmişdi. Elə Britaniyanın Azərbaycandakı səfirliyinin də bayrağı kraliçanın vefatı ilə əlaqədar yarıya qədər indirilib. Qeyd edək ki, 2. Elizabeth 1952-ci ildə taxta oturub və 14 müstəqil dövlətin monarxı olub.